deyirəm ki, bir insanın hər şeyi belə gündəm ola bilər, yəni. Ay başqa dönüm. Ölkənin 99% qızlarının hamısı dodaq dolğusu edir. Bunu orada hansı ağılla, məntiqlə yazırsınız ki, dodaq belə yekədir, belədir, elədir. Bu mənim dodağımdır, mənə xoşdur, sənə nə var adama deyərlər. O qədər gözəl olar ki, hər kəs öz həyatı ilə maraqlansa, hər kəs öz həyatındakı problemləri həll etməyə çalışsa. Mənim heç kimlə işim yoxdur. Bugünə qədər də heç kimlə işim olmayıb. Mən ümumiyyətlə ayrı bir dünyayam. Mənim yəni ancaq başım öz qızıma və özümə qarışıb, öz ailəmə qarışıb, öz işimlə məşğul olmağa çalışıram. Sizi mən niyə bu qədər narahat eləyirəm? Məni sevirsinizsə sevin, sevmirsinizsə sevməyin. Bu sizin öz hissinizdir. Mən heç kimi məcbur edə bilmərəm. Mən nəyəm? Oyam. Heç birinci başsalımı insanlar nəyə görə bu qədər negativ ötürməyə çalışırlar? Mən bu qədər negativliyin içində çalışıram biraz pozitiv qalım. Çünki həyat doğrudan da o qədər qısadır ki, nə isə yəni boşuna düşünməyə belə vaxt itirmək olmaz.